samo sürəklə. Qoş atdım, qoş atdım, qoş atdım. Bugün bir qrup vətəndaş BMT-nin Bakı ofisinin qarşısında aksiya keçirib. Onlar Minsk qrupunun Azərbaycandakı fəaliyyətindən narazılıqlarını ifadə ediblər və tələb ediblər ki, Minsk qrupu Azərbaycandan çıxıb getsin. Bacarıqsız bir iş grubu bizə lazım deyil. Getdi. Rədd olsun bir iş grubu. Rədd olsun bir iş grubu. Rədd olsun bir iş grubu. Rədd olun Azərbaycandan. Qoy yerə burada çıxacaqsın. Minsk yəni deyib. Qoy yerə, qoy yerə, qoy yerə. Bizə Qarabağ lazımdır. Bir dəfə qoyun. Qarabağ yox. Ölü təşkilat bizə lazım deyil. Rədd olsun bir iş grubu. Birləşmiş Millətlər Təşkilatının təşəbbüsü ilə ATƏT çərçivəsində 1992-ci ildə yaradılmış Minsk qrupunun fəaliyyəti tam iflasa uğramışdır. Yaradılmasından 25 il keçən bir qrup bir neçə bu nəticəyə nail olmuş, olmamış, ölü bir quruma çevrilmişdir. Bu uzun dövr ərzində Minsk qrupunun fəaliyyəti peçə endirilmiş, həmsədrlər institutu deyilən qurum Minsk qrupunu arxa plana keçirmiş, özləri də mənasız bəyanatlardan başqa heç bir işlə məşğul olmamışdır. Minsk qrupu onun üzərinə qoyulmuş vəzifəni yerinə yetirə bilməmiş, ona verilmiş mandata uyğun fəaliyyəti göstərməmişdir. Belə ki, bu günə qədər sülh konfransı çağırılmamış, Ermənistan işğalçı hərəkətlərinə hüquqi və siyasi qiymət verilməmiş, Dağlıq Qarabağ münaqişəsinə dair optimal həll variantı irəli sürməmişdir. Əvəzində Minsk qrupunun həmsədrləri işğalçı ilə işğala məruz qalan tərəf arasında üzlənərək balanslaşdırma siyasəti yeridir. İşğal faktını deyil, Dağlıq Qarabağdakı qondarma rejimi status məsələsini süni şəkildə qabardır, xırda məsələləri müzakirəyə çıxarmaqla vaxtı uzatmağa çalışır. Hörmətli cənab baş katib, Minsk qrupu həmçinin həmsədrlik institut rəhbərlik etdiyiniz qurumun təşəbbüsü və himayəsi altında yaradılıb. Hesab edirik ki, bu təşəbbüsün uğursuz olduğunu etiraf etməli və yeni təşəbbüslə çıxış etməlisiniz. Dağlıq Qarabağ münaqişəsi Azərbaycana qarşı Ermənistan tərəfindən törədilən işğalla bağlı məsələ yenidən BMT müstəvisinə qaytarılmalı, Minsk qrupu deyilən ölü qurum ləğv edilməli, həmsədrlər mənasız səfərlərinə son qoyulmalı, yeni vasitəçilik formatı təklif olunmalıdır. Ya da bu məsələ gücsüz olduğunuzu etiraf etməli, kənara çəkilməli və BMT nizamnaməsinin 51-ci maddəsində uyğun olaraq Azərbaycan Respublikasının öz ərazilərini hərbi yolla azad etmək hüququnu rəsmi qaydada tanımalısınız. Qarabağ Azadlıq Təşkilatı.